Salam, hər vaxtınız xeyir dostlar, hər birinizi xoş gördük yeni videoda. Xatırlayırsınızsa, 2024-cü ildə, keçdiyimiz ildə Bakıda ADEX silah sərgisi keçirilmişdi və mən də həmin sərgidə iştirak etmişdim, sizlərə silah və texnikaları göstərmişdim. İzləmək istəyənlər yuxarı linkdən daxil olub izləyə bilərlər. Amma ki, həmin sərgidə yenilənmiş texnikalarımız da nümayiş etdirilmişdi. Nə əcəbsə, mən o texnikalar haqqında sizlərə video hazırlamamışdım. Yenilikləri barədə sizləri məlumatlandırmamışdım. Bugünkü videoda isə istəyirəm həmin o modernizasiya olunmuş texnikalar haqqında sizlərə məlumat verəm, nə qədər gec də olsa. Amma ki, fikir verirəm ki, siz daha çox ölkəmizin hərbi sənayesi ilə bağlı videolara üstünlük verirsiniz ki, bu da təbiidir. İnsan öz ölkəsinin hərbi sənayesi haqqında daha çox maraqlanır, nəinki başqa ölkə. Amma ki, dostlar, hərbi sənayemiz mediaya qapalı olduğu üçün bu barədə tez-tez yeni xəbərlər eşidə bilmirik. Amma ki, mən çalışıram ki, sizləri zaman-zaman hərbi sənayemizlə bağlı yenilikləri çatdırım. İlk olaraq Su-25 Laçın hücum təyyarələrindən başlamaq istəyirəm. Bu təyyarələr Türkiyənin TUSAŞ firması tərəfindən modernizasiya edildi və təyyarə müxtəlif lazer başlıqlı raketlər və aviabombalarla təchiz edildi. Bu modernizasiya iki mərhələdə həyata keçirildi. İlkin mərhələdə Su-25 UBAS atəşə nəzarət sistemi ilə təchiz edildi ki, bu sayədə də lazer tuşlama dəstinə sahib MK-82 və MK-83 tipli aviabombaların atışını həyata keçirə bildi. Qeyd edim ki, bu tip aviabombalarla silahlanan Su-25 düşmənin hava hücumundan müdafiə sahəsinə girmədən onun 100 km qədər məsafədə istənilən yerüstü hədəfini məhv edə bilər. TÜBİTAK SEYS firması tərəfindən istehsal edilən TƏBƏR-82 lazer tuşlama dəsti birbaş qadı ilə qanadlı güdüm kiti, eyni zamanda Türkiyənin F-4 Phantom və F-16 kimi döyüş təyyarələrində də quraşdırılmışdır və nəzərinizə çatdırım ki, lazer tuşlama dəsti idarə olunmayan aviabombaları ağıllı sursatlara çevirir. İkinci mərhələdə isə Su-25-in avionikası tamamilə yeniləndi və təyyarə GPS idarə etməli aviabombalarla, raketlərlə və xüsusilə SOM Şahin qanadlı raketi ilə təchiz olundu. Məlumat üçün bildirim ki, 2024-cü ilin sonlarına doğru SOM qanadlı raketlərinin ölkəmizə gətiriləcəyi barədə məlumatlar verilmişdi. 280 km-lik mənzilə sahib bu qanadlı raketlər sabit və hərəkətdə olan hədəfləri vurmaq üçün istifadə edilir və stealth texnologiyası sayəsində radar izi aşağıdır, radioelektron mübarizə şəraitində işləyə bilir və sərt hava şəraitinə qarşı dözümlüdür. Yüksək partlayıcılı qəlpəli döyüş başlığı ilə təchiz olunan raket tapşırıqları müstəqil şəkildə planlaşdırıb icra edə bilir. Havada olarkən hədəflərini müstəqil şəkildə seçə bilir. Məlumat üçün bildirim ki, Azərbaycan Hərbi Hava Qüvvələrinin arsenalında 38 ədəd Su-25 döyüş təyyarəsinin olduğu bildirilir və bunlardan 5-inin təlim döyüş modeli olduğu qeyd olunur. Bir digər haqqını danışacağım müdafiə sistemi 9K33 ASA Zenit raket kompleksidir. Bu kompleks 1960-cı ildən başlayaraq istehsal edilməkdədir və təyyarələr, pilotsuz uçuş aparatları, helikopterlər və qanadlı raketlər üçün nəzərdə tutulmuş qısa mənzilli müdafiə sistemidir. Sistemin standart versiyası 45 km qədər məsafədə və 5000 metrə qədər yüksəklikdə hədəfləri müəyyən edib izləyə bilir. Amma ölkəmizdə Ümid Technologies şirkət tərəfindən modernizasiya olunan 9K33MB modeli 6000 metr yüksəkliyə və 60 km mənzilə sahibdir. Amma ki, bu 60 km-lik göstərici döyüş təyyarələri kimi hədəflər üçün nəzərdə tutulur. Amma ki, 0,3 kvadrat metrlik radar kəsiyi olan hədəflər üçün isə bu məsafə 18 km təşkil edir. Bu kompleks həmçinin 15 km-lik mənzilə sahib lazer məsafə ölçən aşağılama cihazına sahibdir ki, bu da sırf bizim modernizasiya modelimiz olan 9K33MB modelində mövcuddur. Və əlavə olaraq da sistemin termal və optik aşağılama cihazları 45 km məsafədə hədəflərin avtonom şəkildə müəyyən edib izlənməsini təmin edir. ASA Zenit raket kompleksi SA-8A və SA-8B tipli raketlərdən istifadə edir. Bu raketlər bir pilləli qatı yanacaqla işləyir və müvafiq olaraq mənzilləri 10 km və 12 km təşkil edir. Döyüş başlığının çəkisi isə 19 kg-dır. Növbəti haqqında danışacağım müdafiə sistemi isə ZSU-23 Şilka Zenit pulemyot sistemidir.
Bu sistem Sumqayıt Texnologiyalar Parkının, İsrailin Elbit Systems və Texiyanın CSC firmaları ilə əməkdaşlıq nəticəsində ərsəyə gəlmişdir. Şirkanın çəkisi 17.6 ton təşkil edir və ana silahı 4 ədəd 23 mm-lik AZP-23 avtomatik topudur və bu top 3000-4000 mərmi atış qabiliyyətinə sahibdir və effektiv atış mənzili isə 3 km təşkil edir. Bəs bu şirkanın yenilikləri nədir deyə soruşsanız, ən əvvəli onun radarı yeni 360 dərəcəlik radarla əvəz edilmişdir və bu radar 20 km məsafədə 1 kvadrat metr, 10 km məsafədə 0,1 kvadrat metr və 7 km məsafədə isə 0,1 kvadrat metrlik radar kəsiyi olan hədəflərin aşkarlanması və izlənməsini həyata keçirə bilir. Əlavə olaraq da sistem yeni rəqəmsal atəşi idarəetmə sistemi ilə təchiz olunub ki, bu sayədə də o hədəfləri vurarkən lazım olan yayınma payını həssaslıqla hesablaya bilir və bu da onun döyüş qabiliyyətini artırır. Və əlavə olaraq sistemə Elbit System şirkətinin istehsalı olan COAPS-L elektrooptik cihazı da yerləşdirilmişdir ki, bu cihaz vasitəsilə hədəfin vizual görüntüsü dəqiqləşdirilir və bu da onun hədəf alma qabiliyyətini daha da yaxşılaşdırır. Əsas yenilənmələr arasında Şirkanın qasturbin mühərriyinin yeni maye soyutmalı dizel mühərriklə Lombardini mühərriyi ilə təchiz olunmasıdır ki, bu da onun hərəkət qabiliyyətini daha da yaxşılaşdırır. Və bütün bunlara əlavə olaraq Şirka tək istiqamətli və çox istiqamətli radioelektron mübarizə antenaları ilə təchiz edilmişdir ki, bu sayədə də xüsusilə pilotsuz uçuş aparatlara qarşı mübarizəsi effektiv hala gəlir. Əlavə olaraq modernizasiya paketinə Şirkanın daşına bilən Zenit raket kompleksi ilə təchizatı daxildir. Həm ASA Zenit raket kompleksin, həm də Şirkanın müasirləşdirilməsi, yeni texnologiyalara təchiz edilməsi onların günümüzdəki və gələcəkdəki döyüşlərə effektiv şəkildə uyğunlaşdırılması deməkdir. Bir digər və sonuncu haqqında danışacağım texnika isə T-72 Aslan tankıdır. Bu tank İsrailin Elbit Systems şirkəti tərəfindən modernləşdirilib. Modernləşdirmə nəticəsində tank yeni nişangah və rəqəmsal atəşi idarəetmə sistemi ilə təchiz olunub ki, bu sayədə də onun atəş dəqiqliyi artırılıb və hədəfləri nişanlama qabiliyyəti yüksəldilib. Ordumuzdakı tankların müasir atəşi idarəetmə sistemi ilə təchiz olunması o deməkdir ki, bu tanklar ilə ordumuz istənilən hava şəraitində gecə və gündüz düşmən qüvvələrə üstünlük təmin edə bilər. Tankın zirih sistemi də yenilənmədən öz payını alıb, belə ki, tank kontakt 1 zirih müdafiəsinə əlavə olaraq kontakt 5 reaktiv zirih ilə təchiz edilib və bu reaktiv zirih modulları gövdənin yan hissələrində və qüllədə yerləşdirilib və klassik Rusiya istehsalı modellərlə müqayisədə bu zirih modulları daha geniş sahanı əhatə edir. Xüsusilə də qüllənin aşağı hissəsində görünməyən, müdafiəsiz qalan kör nöqtələrin müdafiəsini təmin edir. Rusiya-Ukrayna müharibəsinin təcrübələrindən yararlanaraq tankın üst hissəsi dəmir qəfəslə örtülmüşdür ki, dronların və digər partlayıcıların təsirini azaltsın. Çünki bildiyiniz kimi tankın zirihinin ən zəif nöqtələrindən biri də onun üst hissəsidir və biz Rusiya-Ukrayna müharibəsində tankın yuxarı hissədən vurulmasının çox şahidi olduq. Hal-hazırda neçə ədəd T-72 modelinin modernizasiyadan keçirildiyi məlum deyil, amma məlum olan odur ki, Azərbaycan quru qoşunlarının arsenalında T-72A, T-72B və T-72 Aslan tanklarından ibarət böyük bir T-72 ailəsi var və bu tankların modernizasiyası da onu göstərir ki, bu tanklar hələ uzun müddət bizə xidmət edəcək. Bir çoxu qeyd edir ki, tankların dövrü artıq bitib, onlar istifadə edilməməlidir, amma fikrimcə hələ uzun müddət tanklar döyüş meydanlarında xidmət edəcək, xüsusilə də ön cəbhə xəttinin yarılmasında tankların rolu əvəzsizdir. Hə bu arada T-72 haqqında ətraflı bir videom var, yaranması haqqında, inkişafı haqqında bu haqqda ətraflı bir video hazırlamışam, onun linkini də yuxarı yerləşdirirəm. İstəsəniz bu videodan sonra daxil olub onu izləyə bilərsiniz. Və siz bu arada nə düşünürsünüz? Sizcə T-72-lərin modernizasiyadan keçirilməsi məntiqli bir addımdırmı? Bu barədə fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Əgər bəyəndinizsə, əməyə hörmət olaraq videonu bəyənməyi unutmayın. Kanala da abunə deyilsinizsə, həmiş olduğu kimi abunə olub bildirişləri açmağı unutmayın ki, yeni videodan xəbərdar olasınız. Gələn videolarda görüşənədək, hələlik.